Flora xanım, deyirəm ki, bax bu cür mahnılar insanı kövrətməsin, neynəsin? Kövrətməyin özü həyatın dərsidir. Həyatın dərsidir. Və belə mahnılar... Qatı açılmayan taleyin sözüdür. Lale deyilə oxudu ki. İçdən gəldi, içdən gəldi. Ay, dəhşətdir. Bugün nə gözəl insan, klassika deyil. Bugün mən dincəlirəm. Biri var haküy, bugün biz dincəlirik. Mahnının musiqisi Faik Sücəddinovundur. Sözləri də Adil Babayevindir. Nə gözəl. Etibar Babayevin atası. Nə gözəl, nə gözəl. Allah rəhmət eləsin. Qısqancılıqdan danışdı. Siz özünüz də qısqanc xanımsınız, ha, Flora xanım? Mən Allah eləmə. Niyə? Allaha nikadə. Niyə? Qısqancsız. Niyə? Harada görmüşsünüz? Qısqanc xanımsız. Niyə? Kimi qısqanc mahnım? Qısqanc. Boşumda o sözü də deyə bilmərəm. Böyük sənətkarlar, sənəti böyük olan insanlar. Deyilər, kimin qıdığı gəlirsə, kimin qıdığı gəlirsə, o çox qısqanc olur. Mən indi qalxıram ayağa. Yox. Nətər yanıyor. Flora xanımı qıdıqlayacaq. Yox. Hara qaçırsınız? Özüm. Özünüz, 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 özünüzü qıdıq. Məni. Mən qıdığım adı gələndə deyirəm ki, bunlara. Hələ qaldı ki, məni qıdıqlayacaq. Ay, sizə qurban olun, adamın belə qabaqlayanları, məni tək görürək burada. Ay, nə danış, mənim rəyim partlayar, mən qıdıqdan... Demək, qısqansınız da, Mətərət xanım. Tez kardiyolog gəlsin bura. İnandırım ki, rəy döyüntüm... Qızardız, cəmbə. Hə, mən qıdıqı... Demək, qısqansınız. Siz qalqdınız, artıq qıdıqım gəldi. Gəlin bir sücətə baxaq, Flora xanım haqqdadır. Yanlış fikirdir ki, müğənniyə ancaq səs lazımdır, intellekt lazım deyil. Çünki müğənni elə bir insandır ki, hər yerə onun qapısı açıqdır. Heç olmasa cüzi qədər də olsa mədəniyyətindən, dilindən və ümumiyyətlə millətindən xəbərli olmalıdır. Millətə acıq verəndə, onun pulu ilə bu dərəcəyə çatıb sonra millətə yan çöyürəndə, Həmillətin nifrəti çox qorxulu olur, qızım. Nə olursa olsun, hər sənət adamı millətin ayağının altındadır. Millət vay-vayla, hay-hayla qəbul edib, vay-vayla, elə insanları yola salır. Biz mədəniyyət anlayışımızı itiririk. Mədəniyyət elə qalsın bir qıraqda. Anlayışını itiririk. Artıq mədəniyyət çevrilib pula, Çevrilib şəxsi rifaqa, mənəm, mənəmə, öz adından, familiyasından başqa heç kimi və heç nəyə önəm verməmək. İtiririk, qızım, itiririk. Mən ürək ağrısıyla deyirəm, o haqda da danışanda çox kövrəlirəm, babamsan. Məni danışdırmayın.